Yeni ilə sayılı günlər qalmış, artıq Lənkəranda bayram əhval ruhiyyəsi yaşanır. Bunu şəhərin müxtəlif yerlərində quraşdırılan yolkalardan və onun ətrafında toplanan insanların simasından görmək olar. Ən hündür yolka isə şəhərin mərkəzində Heydər Əliyev adına Xatirə Parkında qurulub. Həmin yolkanın hündürlüyü 7 metrə yaxındır. Həmişə yolkanın yanında görməyə alışdığımız Şaxta Baba və Qar Qız da iş başındadır. Öz də bir deyil, iki deyil. Onlar öz davranışları ilə uşaqları şəkil çəkdirməyə, cəlb etməyə çalışırlar. Uşaqlarını gəzməyə çıxaran valideynlər də balacaların burada gözəl əyləndiyini deyir. Laf ağladır, çox şan keçir. Uşaqları gətirmişik, Şaxta Baba ilə şəkil çəkirik. Hər şərait yaxşıdır burada, hər şey xoşumuza gəlir, uşaqlarımızı vaxtımız olanda gətiririk. Nə gözəl yolkalar zadda bəziyiblər, Şaxta Baba, Mişa, Ayı, Tomcır elər, uşaqlarımız gəlir burada özlərisini əylənirlər. Uşaqların yerə göyə sığmayan sevincini onların çöhrəsindən də görmək mümkündür. Burada nə yaşa Şaxta Baba var? Nə yaşan yolkalar var, Şaxta Baba ilə şəkil çəkirəm, haydiyəcə Allah. Mən burada gəlirəm, şəkil çəkdirəm, uşaqlarla oynayıram. Şaxta Baba, Qar Qız, hamı bizə hədiyə verir, çox gözəl yolkada xoşuma gəlir. Bu ərəfədə diqqət mərkəzində olan Şaxta Baba fürsətdən istifadə edib xalqımıza öz təbrikini də çatdırdı. Yeni ildə bütün Azərbaycan xalqın ürəklə təbrik edirəm, xalqımız sağ və firavan yaşasın. Səda Kərimli, Vüsal Yaqubov, Lənkəran.